Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberlin 15.00-ə olan buraxılışı efirdədir. Studiyada Leyla Kibərovadam. Hökumət ölkədə fövqəladə vəziyyət rejimini uzatmayacaq, komendant saatı isə ləğv olunacaq. Lakin Georgi Qaxaryanın bəyanatına görə koronavirusun qarşısını alması məqsədi ilə bəzi məhdudiyyətlər hələ də qüvvədə qalacaq. Başnazir bugün bank güzəştləri baxımından hökumət təşəbbüsü haqqında danışdı. Təşəbbüsü əsasən işlərini itirən və kompensasiya alan bütün vətəndaşların kreditləri daha 3 ay uzadılacaq. Həmsinin gəliri azalan istənilən vətəndaş istək halında banklara kredit faizinin 3 ay müddətində uzadılması tələbi ilə müraciət edə bilər. Ölkədə 8 yeni koronavirus halı qeyd alınıb, 10 nəfər isə sağalıb. Bütün yeni halların mənbəyi məlumdur və onların əksəriyyəti karantin məkanından köçürülüb. Dünən 11 yeni pasiyent 36 nəfərin müalicə olunduğu Tbilisi yoluxucu xəstəliklər xəstəxanasına aparıldı. Bocoreşvili klinikasında isə 2 yeni xəstə var. Onlar Ermənistan vətəndaşlarıdırlar. İctimai nəqliyyatın nə vaxt, hansı prinsiplər və qaydalara əməl olunaraqdan fəaliyyətə başlayacağı hələlik bilinmir. Əmirən Qamqralidzənin sözlərinə görə bəhsi keçən mövzu üzərində Koordinasiya Şurasında müzakirə aparılır və məsələyə dair qərar ən yaxın vaxtda verilmiş olacaq. Sosial məsafə və maskanın taxılması. Bu, Xəstəliklər Nəzarət üzrə Milli Mərkəzinin rəhbərinin verdiyi məlumata görə, sakinlərin uzun zaman ərzində əməl etməli olacaqları məhdudiyyətlərin natamam siyahısıdır. Əmirən Qamqralidzənin sözlərinə görə, bu günədək olan evdə qal şuarı tədricən koronavirusla birgə yaşamağı öyrənək şuarına çevriləcək. Bu isə o deməkdir ki, bir sıra məhdudlaşdırıcı tədbirlər olduqca uzun müddət davam edəcək. Hansı tip məhdudiyyətlərdən söhbət getdiyi və Xəstəliklər Nəzarət və İctimai Səhiyyə üzrə Milli Mərkəzin hansı məhdudiyyətlərin davam etdirilməsi zərurətini görməsinə dair suala Pata İmnacı cavabında bildirib ki, məlumatların uzlaşdırılmasından sonra ictimaiyyətə ölkədə fövqəladə vəziyyətin ləğvindən sonra hansı tip məhdudiyyətlərin qalacağına dair məlumat veriləcək. Pandemiyanın səbəb olduğu iqtisadi çətinlikləri dəf etmək üçün video konfrans formatında baş nazir, hökumətin iqtisadi komandasının üzvləri, Milli Bankın prezidenti və Kommersiya Banklarının rəhbərləri ilə birlikdə görüş keçirib. Tərəflər iqtisadiyyatın qısa müddətdə bərpası məqsədi ilə birgə atılacaq olan addımlar barədə müzakirə aparıblar. Söhbət son vaxtların iqtisadi aktivliyindən də düşüb. İşgüzar görüşdə həmçinin epidemiya səbəbiylə iş və gəlir mənbəyini itirmiş vətəndaşları dəstəkləmək üçün əlavə mümkün ölçüləri müzakirə ediblər. Avropa Birliyi Şurası Avropa Birliyinin qonşu və tərəfdaş ölkələrinə o cümlədən Gürcüstana makro maliyyə yardımı paketini təsdiqlədi. Məbləğ 1 il müddətinə kredit şəklində güzəştli şərtlərlə veriləcək. Yardımı pandemiya səbəbiylə iqtisadi tənəzzülə uğramış 10 ölkə alacaq. Gürcüstana böhranın mənfi sosial və iqtisadi nəticələrini azaltmaq və maliyyə sabitliyini qorumaq məqsədi daşıyan 150 milyon avro məbləğində makro maliyyə yardımı verilir. Yardımın sürətlənməsi üçün Yardımın sürətləndirilməsi üçün Avropa Parlamenti təcili prosedurla qanunvericilik təşəbbüsünə səs verdi. 547 deputat lehinə, 93 əleyhinə səs verdi və 47 deputat isə bir tərəf qaldı. İyunun sonunda hər üç dinləmədə konstitusiya dəyişiklikləri qəbul ediləcək deyə parlament çoxluğunun üzvü İraqli Qobaxıca bildirib. Əksəriyyət ümid edir ki, seçki sistemindəki dəyişiklik 8 mart müqaviləsinə uyğun olaraq müxalifət partiyalarının nümayəndələri tərəfindən dəstəklənəcək. Müxalifət konstitusiya layihəsinin hakim qrupun öhdəliklərini tam yerinə yetirməməsi və Georgi Ruruanın sərbəst buraxılmayacağı təqdirdə onların dəstəyinin almayacağını söyləyir. Tərəflər ABŞ-ın səfirinin video konfrans zamanı verdiyi açıqlamaları dəyərləndiriblər. Kelly Degnan konstitusiya dəyişikliklərinin təsdiqlənəcəyinə ümid etdiyini bildirdi. Onun sözlərinə görə payız seçkiləri Gürcüstan demokratiyaya və Avro-Atlantik inteqrasiya yolunda irəliləməsini göstərmək üçün daha bir fürsət olacaq. Çətin anlarda bir çıxış yolu tapmalı olan Gürcüstan parlamentinin sədri, hökumət, müxalifət tərifə layiqdirlər.
Mümkündür ki, hər kəs bu həll yolunu bəyənməyəcək, lakin bu demokratiyadır. Bu haqda Amerikalı kongresmen Adam Kinzinger onlayn mətbuat konferansında bildirib. Kongresmen oktyabr ayında seçki müşahidəçisi olaraq Gürcüstana səfər edəcəyinə ümid etdiyini bildirdi. Kinzinger onlayn mətbuat konferansında Anakliya limanı haqqında da danışdı və liman haqqında Gürcüstan hökuməti ilə kommunikasiyasının olduğunu qeyd etdi. Kənd təsərrüfatının antiböhran planı çərçivəsində aqrokartların verilməsinə başlanılıb. Ətraf mühit və kənd təsərrüfatı nazirinin birinci müavini Georgi Xanişvili dövlət proqramı çərçivəsində Qori munisipalitetində fermerlərə aqrokartların paylanılması prosesi ilə tanış oldu. May 20-sindən etibarən Liberty Bankın hesabından faydalananlar üçün kənd təsərrüfatı təyinatlı torpaq sahiblərinin simulaşdırılması proqramının mərhələli şəkildə həyata keçirilməsinə başlanıldı. Mərhələli şəkildə bank tərəfindən aqrokartların paylanılması baş verir. Fermerlər artıq kənd təsərrüfatı məhsullarını köçürülən ballarla ixtisaslı mağazalarından satın ala bilərlər. Bu sizə 11.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 20.00-a kimi sağollaşın və xatırladım ki, 24 saat ərzində siz birinci kanalın web platforması, bir TVC-nin Azərbaycan dili bölməsinə Gürcüstanda və dünyada baş verən xəbərlər ilə tanış ola bilərsiniz. Sağ olun, salamat qalın.